Miss Azerbaycan 2018'in qalibi, tanınmış model Səmra Hüseynova paylaşımı ilə diqqət çəkib. Oxu az xəbər verir ki, Səmra öndən yarıqlı göy rəngli libasla restoranların birində, Instagramda populyar olan Bumeranga özünü çəkərək seksual pozlar verib. Həmin an arxadan keçən gəncin diqqəti Səmrada qaldığına görə onun ayağı sürüşüb və yerə yıxılıb. Həmin hadisə isə anbaan videoda öz əksini tapıb. Səmranın Instagramda yayımladığı paylaşımına bəzən gözəllik xilas etmir, yazaraq şərh verir. Sosial media izləyiciləri isə hadisəni gülüşlə qarşılayıblar.